Manatın məzənnəsi ölkəyə daxil olan valyutanın həcmindən, beləcə də valyuta bazarındakı tələb təklifdən asılı olaraq müəyyənləşir. Nəzərə alsaq ki, son günlər bütövlükdə qlobal valyuta bazarında müəyyən volatillik var. Hətta Amerika Birləşmiş Ştatlarının səbət valyutalarına nisbətən məzənnəsinin möhkəmlənməsindən sonra praktik olaraq biz son bir ayda avronun dollar nisbətən məzənnəsinin möhkəmlənməsini müşahidə edirik. Azərbaycanda manatın məzənnəsi Mərkəzi Bankın mövqeyi ilə asılıdır. Çünki Azərbaycan üzən valyuta rejiminə keçməyib. Üzən valyuta rejimində Mərkəzi Bankın mövqeyi həllecidir. Növbəti dövrdə də Mərkəzi Bankın mövqeyi ilə asılı olaraq manatın məzənnəsinin müəyyənləşəcəyi gözlənir. Mərkəzi Bank manatın məzənnəsi müəyyənləşdirməsində ölkəyə daxil olan valyutanın həcmi, neftin dünya bazarı qiyməti, qonşu ölkələrdə valyutanın məzənnəsinin dəyişməsi kimi faktorlardan istifadə edərək məzənnə siyasətini həyata keçirməyə çalışır.